Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər, əziz tamaşaçılar. Bugün də biz hər zaman olduğu kimi maraqlı bir mövzu seçim etmişik və mövzu təbii ki, uşaqlarımızla bağlıdır. Nəzərə alsaq ki, uşaqlar bizim gələcəyimizdir və uşaqların sağlam böyüməsi də bizim hər birimizin marağında olmalıdır, hər birimizin diqqətində olmalıdır. Beləliklə, müsahibimizi mən sizə təqdim etmək istəyirəm. Həkim pediatr Naibə xanım Məmmədova ilə bugün virus infeksiyalarından danışacağıq. Naibə xanım, ilk öncə sizi salamlayırıq Milli Xəbər Azadından və xoş gördük. Çox sağ olun, xoş gününüz olsun, xoş gəlmisiniz. Və təbii ki, istəyirəm, vaxt itirmədən keçək sualımıza payız mövsümünün gəlişi ilə qeyd etdim. Öncə, yəni virus infeksiyaları da mövcud olmağa başlayır və təbii ki, bundan valideynlər də narahat olmağa başlayır. Eyni zamanda uşaqlar narahat olur bir mənalı, çünki virus infeksiyası artıq baş verir və s. Ümumiyyətlə, bu virus infeksiyaları nədən yaranır və bununla bağlı hansı müalicə üsullarından istifadə edilməlidir? Çox yaxşı mövzuya toxunmusunuz. Yəni, bugünkü dövrümüz üçün aktual bir mövzudur. Yəni, çox az ailələr deyək ki, tapılar ki, orada körpə uşaq varsa, heç olmasa bir dəfə, iki dəfə bu infeksiyalarla qarşılaşmasın. Təbii ki, artıq körpə uşaqlarımız böyüyür, uşaq bağçalarına gedirlər, məktəblərə gedirlər və bununla bağlı uşaqların sıx kontaktda olduğu mühitdə əgər bir uşaq hansısa səbəbdən bu bir infeksiyaya yoluxub və həmin kollektivə gedirsə, əlbəttə ki, o bir uşaqları da yoluxdurma imkanı var. Uşaq körpədirsə, südəmər dövründədirsə, 1-2 yaş dövründədirsə, əlbəttə bu infeksiyalar daha qorxuludur. Yəni, nə mənada? Çünki həmin körpələr bu virus infeksiyalarını daha ağır keçirdir. Bir neçəsinin adını çəkək. Hansı virus infeksiyaları bu dövrdə daha çox rast gələ bilər? Məsələn, bu dövrdə daha çox respirator sinsitial virus, adenovirus, qrip, paraqrip və bir çox viruslar var ki, hansı ki, bunlar tənəffüs yollarını zədələyir, uşaqlarda müəyyən çətinliklərə gətirib çıxardır. Yəni, uşaqların bildiyimiz kimi sehri qişaları ödemli, burun tənəffüsü dardır, burun yolları. Asanlıqla onlarda nəfəs almanın çətinləşməsi, təngi nəfəslik, öskürək, burundan sehri ifrazatın axması, boğulmalar, xüsusən də bu hallar gecələr daha çox təsadüf olunur. Əlbəttə ki, döşəmən uşaqdır, südəmər uşaqdır, əmmənin çətinləşməsi və bu anada müəyyən təşvişlərə, qorxulu hallara gətirə bilər. Əgər bu virus infeksiyaları hərarətlə keçirsə, yüksək hərarətlə, biraz da qorxuludur. Yəni, belə uşaqlarda hipertermik sindrom yüksək rəqəmlərə çatarsa, hətta qıcolma tutmalarına da gətirib çıxarda bilər. Yox, əgər körpə uşağımız bağça yaşlıdır, bağçalara gedirlərsə, əlbəttə ki, yaxşı olar ki, valideynlər diqqətli olsunlar. Əgər uşaqda halsızlıq, burundan su axma, askırmalar, hipertermiya, hərarətin qalxması varsa, belə uşağı əlbəttə kollektivə vermək olmaz. Valideyn işləyirsə, təbii ki, işdən qalma haqqında sahə həkiminə müraciət edə bilər, vərəqlər götürə bilər, bülletin və uşağına evdə baxmalı. Tutaq ki, uşaqlar öskürür, əlbəttə yaxın təmasda bir uşaq öskürürsə, həmin o viruslar seliklə ifraz olunur, hava damcı yolundan yayılır. Bir uşaqdan o biri körpələrə, uşaqlara nəfəslə, hava damcı ilə öskürür, uşaqları da yoluxdurur. Eləcə də məktəb yaşı uşaqlarda bunlar qorxuludur. Ümumiyyətlə, doktor, bu hansı fəsadlara gətirib çıxara bilər? Yəni, bu virus infeksiyalarını vaxtında müalicə etmədikdə, deyək ki, valideyn biganə yanaşdıqda, belə deyək, məsuliyyətsiz yanaşdıqda, belə deyək, bu hansı fəsadlarla özünü göstərir? Yəni, buna da bir mütəxəssis olaraq rəy verir. Belə hallarımız var. Əfsuslar olsun ki, yenə də deyirəm, valideynlər çox vaxtı buna biraz soyuq yanaşır ki, keçər, belə bir yanaşma var. Əlbəttə, körpələrdə daha qorxuludur. Asanlıqla tənəffüs yollarını zədələyib, bu viruslardan sonra kəskin bronkit, boğulmalar, obstruksiya deyək də, uşaqların gecə boğulmaları, hətta sətəlcəm pnevmoniya kimi fəsadlara gətirə bilər. Belə hallarda mütləq uşaq xəstəxanaya düşəcək. Yəni, artıq o valideyn bayaqda buna miganə yanaşdı, düzgün müalicə eləmədi, artıq uşağın xəstəxanaya düşmə ehtimalı olur. Bir də ki, bu virus infeksiyalarının qorxusu nədir? Uşaqlarımız arasında bilirsiniz ki, indi ümumiyyətlə allergik problemlər geniş yayılıbdır. Yəni, belə uşaqlarımız var ki, bronkitlərlə, asma ilə, yəni belə uşaqlar var, xəstədirlər. İstər bağça yaşda, xüsusən də məktəb yaşında, əgər bu uşaqlarda asmatik problemlər var, asma xəstələridir, bronkitlər var, əgər bu virus infeksiyaları yoluxursa, həmin xəstəliyin kəskinləşməsinə gətirir. Tutmalarla yenə də valideyn əgər
möhkəm işini tutursa, həkimə müraciət eləyirsə, heç olmasa ambulator şəraitdə, ev şəraitində bu virus infeksiyalarına qarşı tədbirini görürsə, əsas xəstəliklərin, o dediyimiz asma, bronxitlərin kəskinləşməsinin qabağını alır. Yox, əgər valideyn buna biganə yanaşırsa, həmin xəstələr ağırlaşır, yəni o dediyimiz obstruksiya vəziyyətində, bronxospazmdan asmalar keçir, asmatik statusa. Yəni o status nədir? Uşaqda bu pristup halı başlayır, uşaq nəfəs verə bilmir. O olur və ən nəhayət uşaq o vəziyyətdə ağır təcili yardımla xəstəxanalara aparılır. Yəni belə hallar olur. Yəni biz valideynlərdən bir tövsiyəmiz olar ki, adi virus infeksiyası kimi baxmasınlar. Fonu yaxşı olan uşağa bəlkə də fəsad verməyəcək. Yəni fonu deyəndə nədir? Uşaqda ağır anemiya yoxdur, rakit xəstəliyi, çəki azlığı yoxdur, sağlam uşaqdır. O da xəstələnə bilər. Amma ola bilər o virus infeksiyasını bu uşaq ayaqüstü keçirtsin və ananın həkimlə birlikdə elədiyi tədbirlərdən uşaq tez bir zamanda qurtula bilər. Nəvə xanım, təbii ki, suallar çoxdur və valideynlər də bu suallar düşündürür. Xüsusilə bu virus infeksiyaları dövründə, dönəmində bəzən qızdırmalar olur, qarın getmələr olur. Bəli, bəli. Yəni bu virus infeksiya hansı formalarda bu halları yaradır və bunun üçün mütəxəssislər nə etməlidir? Yəni xüsusilə də pediatrlar. Bəli, bu sual da yaxşı sualdır. Əlbəttə ki, əgər söhbət virus infeksiyasından gedirsə, viruslarda uşaqda hərarət gözləyirik biz. Yəni bəzən olur uşaq asqırır, öskürür. Bakterial infeksiyada həmin vəziyyətləri verə bilər. Ola bilər uşaqda fonu yaxşıdır, sağlam uşaqdır, immuniteti yaxşıdır, elə də yüksək hərarət biz müşahidə eləməyək. Amma bir balaca zəif uşaqdır, ya ana südü yeməyib, əlbəttə ki, ana südü qəbul eləməyibsə, immunitet zəifliyi var, burada immunitetin zəifliyindən gedir söhbət. Belə uşaqlarda hərarət müşahidə olunacaq. Amma bir şey də var Zamin müəllim, əgər uşağa virus infeksiyası yoluxubsa və uşaq qızdırırsa, bu deməkdir ki, o uşağın cavab reaksiyası var həmin infeksiyaya qarşı. Bu təbii haldır, bu olmalıdır. Bir də bir tövsiyəni vermək istəyərdik valideynlərə ki, nədir? Uşağın hərarəti 37-ni keçib, 37, 1, 2, 3 olan kimi valideynlər çalışır ki, o hərarəti salsınlar. Bu düzgün yanaşma deyil. Bədəndə, orqanizmdə belə bir xüsusiyyət var. Əgər orqanizmə virus infeksiyası yoluxubsa, orqanizm özündə immunitet təbii yollarla həmin virusa qarşı mübarizə tədbirləri aparır. Nədir? Birini mən deyim. Əgər bir uşaq yoluxub tənəffüs yolunda artıq selik, asqırma, öskürmə, virus boğazında, əsnəyində qızartı var. Ən temperatur 38 dərəcə yarıma qalxandan sonra bədəndə interferonlar var, təbii interferon. Hansı ki biz valideynlərə məsləhət görürük. Onlar gedirlər damcı şəklində alıb onu, biz deyirik ki, bunu 3 gün ərzində uşağın hər 2 saatdan bir burnuna damızdırmaq lazımdır. Amma valideynlər bilsin ki, hərarət bədəndə 38 dərəcəyə, 38 yarıma çatanda orqanizm özü həmin interferonları hazırlayır. Deməli, biz valideynlər belə fikirləşər ki, onda 38 yarımı gözləmək lazımdır ki, uşaq keçirtsin. O uşaqlarda ki, yenə də deyirəm, fonu ağır deyil. Yəni, ən çox qızdırmadan nə qorxur? Qıc olma tutmalarına meyilli uşaqlar ola bilər. Nevroloji uşaqlar var. Yəni, o uşaqlarda gözləmək olmaz ki, temperatur 38-i keçsin. Əgər hərarət 38-ə çatırsa, valideyn çalışmalıdır ki, ona qarşı tədbir görsün. Hətta 37 yarıma da biz heç nə tövsiyə eləmirik ki, hansısa qızdırma salıcı sirop, şam, bu kimi vasitələri alatsınlar. Bəs nə etmək? Hərarət qalxır, valideyn narahatdır. Biz onda tövsiyə eləyərək ki, fiziki yollardan istifadə eləsinlər. Nədir fiziki yollar? Valideynlər çox vaxt bunu unudur. Uşağın paltarını soyundurmaq, bələyini açmaq, pampersini açmaq, yəni dərinin hava ilə təmasına yol yaratmaq. Əlbəttə, bilirik ki, temperaturu uşaq fiziki yolla bədəndən verəcəkdir. Eləmi? Getdi, tərləyir, paltarını dəyişmək. Ən yaxşı üsullardan, fiziki üsullardan uşağın bədənini, dəri örtüyünü açandan sonra nəm əski ilə islatmış, ya cuna ilə və yaxud pambıqla, isladılmış su ilə silmək. Çox vaxt götürürlər spirt, araq, bunları eləməyin, çünki onlar dəridən sorulur. Daha yaxşı nəm, ilıq su ilə isladılmış əski ilə silmək. Və ən bizim gözlədiyimiz valideynlərdən yardım nədir? Uşağa çoxlu maye vermək. Çox əfsuslar olsun ki, uşaq temperaturla bədəndən temperaturu verəndə maye də gedir. Uşaqda itki olur, maye itkisi.
Ona görə uşağı maye içirtmək lazımdır. Qızdırmalar müşahidə edildikdə bəzən görürsən valideynlər simis etdirirlər. Yəni bu nə dərəcədə doğrudur və simis nə vaxt edilməlidir? Bəli. Bu da yaxşı sualdır Zamir müəllim. Deməli, dediyim ki, dərman vasitələrinə müraciət ən axırda olmalıdır. Yəni birinci biz başlayırıq ən azından uşağı soyundurduq, dəri örtüyünü hava ilə təmas, hətta ehtiyac olanda biz uşaqları vanna da eləyə bilərik. Bir suyun altından da keçirdə bilərik. Yəni ki, temperatur bəzən olur ki, istəmirik dərman vasitəsindən. Amma valideynlər biraz asan yolu seçir. Bu dediklərimizi eləmək biraz nəsə ağıllarına gəlmir və yaxud da özlərini itirirlər. O saat uşağa dərman vasitələrini, bir sirop ağızdan, şam qoyurlar və yaxud da analgin, dimidrol, navakain qarışığı deyənə litik qarışıq var. Ondan istifadə edirlər. Amma mən sizi inandırıram ki, və bizim 6 saylı uşaq xəstəxanamız allergoloji mərkəzdir. Ən çox allergiya ilə, belə deyək, dərman allergiyası övrələrlə uşaqlar bizim bu mərkəzə müraciət edirlər. Ən çox qızdırma salıcı dərmanlara, yəni Nurafen deyilən bir qarışıq var. Mən indi dərman adları çəkmək istəmirəm. Amma bəzi dərmanlara daha çox uşaqlar allergiya verirlər, xüsusən qızdırma salıcılara. Ona görə dərman vasitələrini ən axıra saxlamaq lazımdır. Ancaq o halda ki, dedik ki, fiziki üsullarla, maye içirtməklə hərarət düşmür. Hətta təmizləyici imalə, bir balaca bir imalə eləməklə, bağırsağı boşaltmaqla qızdırmanı salmaq olar. Bu da bir üsuldur. Bunları heç biri kömək eləməyəndə artıq ya şam qoymaq, ya ağızdan sirop şəklində vermək ən ağır hallarda dediyimiz o hipertermik sindrom ki, artıq hərarət 39 yarım virus infeksiyaları üçün bu xarakterdir. Onda litik qarışıq deyilən o analgin, dimidrol və navakain qarışığından istifadə eləmək olar. Yenə də ən axırda. Bir məsələyə də toxunum. Siz biraz öncə müxtəlif dərman preparatlarından istifadə və onun zərərli tərəflərindən də toxundunuz. Və elə bu istiqamətdə bəzən belə də virus infeksiyalar olarkən, demək, hərarət qalxdıqkən valideynlər dərhal üz tuturlar apteklərə. Və apteklərə müraciət edərkən əczaçılar tərəfindən müxtəlif bu məsləhətli dərman preparatıdır, bu daha yaxşı adlarını çəkmək istəmirəm. Yəni bu virus infeksiyaları ilə bağlı və sizcə bu nə dərəcədə doğrudur və valideynlər nə etməlidir? Yəni doğrudanmı ilk olaraq apteklərə müraciət etməlidir? Siz düzdür, buna toxundunuz ki, mütəxəssis fikir olmalıdır. Amma təəssüflər olsun ki, bəzən asan başa gəlsin deyə, bəlkə də bir özlərinə rahatçılıq tapsın deyə bizim valideynlərimiz müraciət edirlər apteklərə. Yəni bu apteklərin, əczaçıların məsləhəti doğrudurmu bu prosesdə? Xeyr, bu düzgün deyil Zamir müəllim. Deməli, mən nə tövsiyə eləyərdim? Əgər uşaq virus infeksiyasına yoluxubsa, bizim valideynlər onu fikirləşmir. Uşağı təmiz havaya çıxartmırlar. Heç olmasa ən azından çıxartmırlarsa evin havasını tez-tez dəyişmək lazımdır. Əlbəttə viruslar harda daha çox yayılır? Bağlı yerlərdə, bağlı mühitlərdə, qapalı yerlərdə evin havasını tez-tez dəyişmək və ya uşağı təmiz havaya, gəzintilərə çıxartmaq vacibdir. Əgər tutaq ki, qızdırmaya qarşı bu dediyi tədbirlər fiziki üsullarda yol vermirsə, hansısa dərman vasitələrini seçirlərsə, yenə də həkim tövsiyəsindən. Amma ən razı qalmadığımız bizim odur ki, valideynlər birbaşa aptekə siz deyən ki, müraciət eləyir və əfsuslar olsun ki, o əczaxanalarda da çox vaxtı deyək ki, biz bunu qəbul eləyək ki, tibbi savadı necə deyim, olan və ya olmayan adamlar öz yanlarından tövsiyə verirlər. Yəni, bəzən də heç bu düzgün deyil ki, hansı siropu içim, hansı qızdırma salıcını, yəni həkimdən yox, əczaçıdan soruşurlar. Doktor, təbii ki, hər zaman olduğu kimi, hər zaman bizim ulu babalarımızdan, dəyərlərimizdən gələn müxtəlif belə qrip olduqda, müxtəlif viruslara yoluxduqda, mən belə deyək, qabaqlayıcı tədbir kimi bankalar qoyulur. Yəni, il arasında belə deyək də, belə bankalar qoyulur. Yəni, bəzən demək olar ki, bunu uşaqlara da edirlər, yəni böyüklərlə yanaşı uşaqlar da edirlər. Yəni, bir növ hesab edirlər ki, bu o işlə onlara kömək edəcəkdir. Yəni, sizcə belə qoyulan bankaların nə kimi rolu var bu prosesin aradan qaldırılması? Yəni, virus infeksiyalarından qurtulmaqda, o problemin aradan qaldırılmasında nə kimi rolu var? Bu da yaxşı sualdır. Ümumiyyətlə, el arasında xalq təbabətində nədən istifadə olunubsa, biz illərlə artıq qayıdırıq ki, hər birinin müəyyən tibbi əsası var. Yəni,
boş yerdən belə deyək də, bizim babalarımız, nənələrimiz nəyisə təklif eləməyiblər. Yəni bunu da eldə bilən, təbabətdən başa çıxanlar illərlə bunları təklif eləyiblər və bunlardan da istifadə olunub. O ki qaldı banka qoymağa. Banka qoymaq nəyə əsaslanır? Orada məqsəd nədir? Əvvəla onu deyim ki, 5-6 yaşa qədər uşağa vəbşə biz banka məsləhət görmürük. Biraz böyük yaşlarda təklif olunur. Yəni bankanı qoyanda məqsəd nədir? Onun tibbi əsası nədir? Bankanı əgər biz yapışdırırıqsa, müəyyən o nahiyədə başlayır, orada sovruma effekti verir. Sovruma yəni dəriyə gətirir qanı, səthə gətirir. Burada məqsəd nədir? Bilirik ki, tənəffüs orqanlarının, sistemlərinin o infeksiyalarında istər virus, istər bakterial qan durğunluğu deyilən, ödem deyilən bir hal olur. Bronxlarda çoxlu silik yığılır, qan durğunluğu və o da öskürəyə, boğulmağa, tənginəfəsliyə belə kimi hallara gətirir. Bankanı qoymaqda bir dənə məqsəd odur ki, döş qəfəsi deyək də, bədənin döş qəfəsi deyilən nahiyəsində qan durğunluğunu götürmək, qanı biraz daxildən damara, səthə, dəriyə gətirmək. Aydındırmı? Yəni bu bir növ yayıcı, yayındırıcı belə bir deyək effekt verir. Yəni bunun heç bir zərəri yoxdur el arasında da, amma bunu çox da eləmək olmaz. Banka qoyan yerdə siz bilirsiniz ki, dəridə orada nə gedir? Qaralmalar, tündləşmə. Bu deməkdir ki, damardan eritrositləri sovurur, çıxardır və həmin nahiyədə sonradan görürsünüz bankaların yerində saralma gedir. Yəni eritrosit deyək, qırmızı qan çıxır damardan kənara. Yəni orada başlayır qan parçalanmağa, gemoliz gedir. Yəni bu tibbi əsası olan bir şeydir. Yəni biz anemiyalı olan uşaqlara, qan azlığı, ümumiyyətlə qan azlığı olan effekti olan adamlara çox banka qoymaq o qədər də məsləhət görmürük. Yəni qızdırma dövründə qoymaq olmaz, boğulma dövründə bunu eləmək olmaz. Yəni bax bu kimi hallara fikir vermək lazımdır. Çox sağ olun doktor, təşəkkür edirik ki, siz çox böyük aydınlıq gətirdiniz və bizim insanlarımızı, cəmiyyətimizi, eyni zamanda bu sıradan əziyyət çəkən pasientlərimizi məlumatlandırdınız. Çox sağ olun, minnətdarım. Bəli, dəyərli izləyicilər, əziz tamaşaçılar, bugün həkim pediatr Naibə xanım Məmmədova ilə etdiyimiz söhbətdə də sizə faydamızı verməyə çalışırıq. Yəni əsas məqsədimiz təbii ki, sizin bu sıradan maariflənmənizə öz töhfəmizi verməkdir.